marşrutlara rüsumların əllərinin müəyyən eləmək üçün qanunun göstərişlərinə uyğun olaraq bilet satışları həyata keçirilmir və hesablanmır. Mən çox təəssüf edirəm ki, 5 saylı Şirvan Vergi İdarəsi neçə illərdir burada hər il planlı yoxlamalara, aparmalarına baxmayaraq mən göstərdiyim faktları qeydə almayıblar. Kanalımıza müraciət edən Valeh Əliyev bildirir ki, atası 1994-cü ildə Salyan rayon avtovağzalının direktoru olub. O, əlavə edir ki, bəzi oliqarxlar böyük məbləğdə pul qarşılığında ərazinin bir hissəsini özəlləşdiriblər. Lakin, vətəndaşın atası avtovağzalın 14% səhmlərini geri almağı bacarıb. Vətəndaş qeyd edir ki, 10 il müddətində onlara avtovağzaldan sadəcə 200 manat dividend ödənilib. Lakin atası vəfat etdikdən sonra bundan imtina edərək onlara ödəniş etməyiblər. Şikayətçi bununla bağlı Salyan rayon məhkəməsinə müraciət etdiyini də qeyd edir. 1994-cü ildə indi siyasi səhnədən gedmiş bəzi oliqarxlar o vaxt böyük pul məbləğində mənim 30 il atamın rəhbərliyi elədiyi avtovağzalları özəlləşdirmişdilər. Bizim yalnız gücümüz ona çatdı ki, səhmlərimizi qoymaq hesabına o avtovağzalın səhmlərinin 14%-nə sahib ola bildik. O vaxt atam məni bu işə müdaxilə etməyə imkan vermədi. 10 il müddətində demək olar ki, ona böyük bir ticarət mərkəzi, həm də böyük çıxışda olan avtovağzaldan cəmisi 10 il müddətində hər ay 200 manat dividend olmaqla pul ödənildi. Atam rəhmətə gedəndən sonra isə ondan imtina elədilər. Yalnız mənim müdaxiləmdən sonra araşdırmalara başlananda razılaşdılar ki, bəs biz sizə hər ay dividend kimi 500 manat pul verə bilərik. İndi böyük dövrə olmağına baxmayaraq, həmin ASC-nin rəhbərliyi bizim dividendləri vermək istəmirlər. İddia edirlər ki, bəs sizə o qədər dividend düşmür. Mən indi məhkəməyə müraciət etmişəm. 27-sində bu məsələ ilə əlaqədar Sədən rayon məhkəməsində bu işə baxılacaq. Səhmdar cəmiyyətlər haqqında qanunun 11-ci maddəsinə görə 10%-dən yuxarı səhmləri olan səhmdarlara ASC-nin rəhbərləri avtovağzalın fəaliyyəti, maliyyə hesabatları və digər sənədlər haqqında bütün maliyyə sənədlərini kserokopiyalarını təsdiq edib verməlidir. Amma biz dəfələrlə müraciət etsək, onlar bunu bizdən gizlədirlər, vermirlər. Bununla, onunla bağlıdır ki, onlar əsl dövriyyəni bizdən gizlətmək istəyirlər. Mənim araşdırmalarıma görə, mən məhkəmə öncəsi biraz orada araşdırmalar aparmışam. Səhmdar cəmiyyətində çox böyük məbləğdə vergilərdən yayılma, gəlirlərin gizlədilməsi faktları var ki, bu da eləcə də bizim dividendlərimizin aşağı miqdarda qeydiyyata alınmasına səbəb olur. Avtovağzalın ərazisində 50 mağaza, 70 yerli bazar, 14 marşrut üzrə 100-150 reys şəhər daxili və kəndlər arası marşrut, marşrutda hərəkət edən 140-a qədər avtobus var. Eləcə də avtovağzalın özündən 14 marşrut üzrə 88 reys avtovağzalın çıxışı var ki, bunların hamısına bilet satılmalıdır və bunlardan avtovağzal rüsum gəlirləri etməlidir, gəlirlər əldə etməlidir. Mənim məlumatıma görə bu maşınların heç birisinə bilet satılmır. Sadəcə olaraq özlərinin istədiyi məbləğdə sürücülərdən dividendlər yığılır, rüsumlar yığılır və istədiyi qədər də dövlətə keçirdirlər. Marşrutlara rüsumların məbləğini müəyyən eləmək üçün qanunun göstərişlərinə uyğun olaraq bilet satışları həyata keçirilmir və hesablanmır. Mən çox təəssüf edirəm ki, 5 saylı Şirvan Vergi İdarəsi neçə illərdir burada hər il planlı yoxlamalara, aparmalarına baxmayaraq, mən göstərdiyim faktları qeydə almayıblar. Araşdırmalara görə Səhmdar Cəmiyyətin bugün dövlətə rəsmən təqdim elədiyi avtovağzalın dövriyyəsi haqqında məlumatlar faktiki dövriyyədən 10 dəfələrlə, bu da onu göstərir ki, həm də dövlətə ödədikləri vergi 10 dəfələrlə faktiki ödənilməli məbləğdən az miqdardadır. Bu avtovağzal ərazisindən işləyən avtobusların marşrutu, biz bunların cəmin hesablamışıq. Bütün əgər bilet satılarsa,
Bu avtovazalın dövriyəsi hardasa təkcə avtobuslar üzrə, bazarlarsız və mağazalarsız 485 minə qədər çatır ki, bunun bizə yarı-bayarı bu avtovazalın xərclərinə çıxsa da yenə onların dövlətin bax ödədikləri müavinət vergi və digər ödəmələr həddən artıq avtovazalın dövriyəsinə uyğun deyil. ASEC-nin rəhbərliyi bizə iddia edir ki, avtovazalın ərazisində fəaliyyət göstərən bazardan gələrdən gəlirlərdən sizə aidiyyəti yoxdur. Eləcə də avtovazalın ərazisində yerləşən dükanların sizə aidiyyəti yoxdur. Mən tamaşaçılara göstərmək istəyirəm ki, bizim özəlləşdirdiyimiz səhmlərinə malik olduğumuz avtovazalın bütün ərazisi də bizim özəlləşdirmə daxildir. Və bu sənədlərdə də sübuta çatır. Mən bir də burada önəmli fakt qeyd eləmək istəyirəm ki, Salyan rayonunda bazar deyilən ərazidən şəhər daxili və kəndlər arası marşrutlar işləyir. Avtovazalın bizə yazılı sorğumuza əsasən verdiyi cavabdan bildirir ki, o avtovazalın, o mini avtovazalın bunlara aidiyyəti yoxdur və o gələcəkdən bunların xəbəri yoxdur. Mən Salyan rayon bələdiyyəsinə və şəhər sənəti icra müraciət eləmişəm. Bunlar imtina edirlər ki, o maşınlar bizə aidiyyət deyil. Vazlay. Onda elə çıxır ki, Afrikanın deməyinə elə çıxır ki, Səlyan rayon ərazisində elə çıxır ki, qeyri-qanuni bir avtovazal fəaliyyət göstərir. Biz indi məhkəmə prosesi zamanı vəkilimizlə məsləhətləşmişik. Həmin o qeyri-avtovazalın fəaliyyətinin necə fəaliyyət göstərməsi haqqında rayon prokurorluğuna müraciət edəcək araşdırmalar aparılacaq ki, bu avtovazal qeydiyyətsiz işdir, yəni haradasa başqa avtovazalın sərəncamındadır. Mən buradan 2016-cı, 2015-ci ilə vergidən keçən məhkəmə dövründə bizə verdiyi sənədləri nümayiş etdirmək istəyirəm. Burada belə bir faktlar var. Bir büdcə ərzində bunlar 5000, 6000 mənbəyi göstərilmədən təmir adına pul silirlər. Hətta vergi idarəsi orada qeyd edib ki, bəs bu pullar hara sərf olunub, kimə verilib, kiminlə müqavilə bağlanıb, bu haqda maddə yoxdur. Hətta verginin orada iradı var. Çox təəccüb edirəm ki, vergi həmin faktı istintaq orqanlarına təqdim eləməyib. Sonra bizim məlumatımıza görə həmin illərdə dividentləri, indi bugünkü sənədləri bir məhkəmdə yəqin əldə edəcəyik, dividentlərin bölünməsində belə bir fakt var. Həmin o dividentlərin bölünmə cədvəlində yazılırlar ki, bizim adımıza 14,1% yazıblar 6000 dividend, amma 80% səhmlərə malik olan digər səhmlərin adından isə yazıblar 2000-3000. Elə çıxır ki, mən 6000 dividend almışamsa, amma biz o pulu almışıq. Almışıqsa, digər 80% dividendi olan şəxs 8 dəfə bizdən çox dividend, yəni 48000 dividend almalıdır ki, və bu halda ASEC dövlətə 48-6000, 54000-in mənfəət vergisini ödəməlidir. Amma faktiki ortalığında ödənilən cəmisi 8000-in. Vətəndaş qeyd edir ki, məhkəmə prosesi zamanı bir çox məsələləri məhkəmənin diqqətinə çatdıracaq və onların düzgün araşdırılmasını tələb edəcək. Bu məsələlərin araşdırılmasını rəsmi şəkildə məhkəmədə qoyacaq. Məhkəmədə məlumat veriblər ki, verginin də nümayəndələri iştirak edəcək. Hadisə səhmdar cəmiyyətinin ərazisinə baxış keçiriləcək. Biz tələb eləyəcək ki, nəqliyyat mütəxəssisləri ayırsınlar və həmin ərazidə yerləşən dükanların bizə aidin olub-olmaması haqqında məlumat və bir də həmin dükanların bugünkü bazar qiymətlərinə uyğun olaraq müqavilə bağlanmaması haqqında sənədlərin ortaya çıxarılmasına nail olmağa biz çalışacaq. Çünki məndə olan məlumata görə həddən artıq kiçik məbləğdə bu dükanlarla müqavilə bağlanılıb. Sahibkarlara müqavilə pullarını banka keçirməyə imkan vermirlər. Şəxsən özləri yığırlar ki, istədiyi qədər. Bu da onu göstərir ki, onların yığdığı icarədərlərdən yığdığı pulla müqavilədə bağlanılan məbləğlərin arasında böyük fərq var. Bütün bu məsələlərin bir məhkəmədə aydınlaşdırması üçün əlimizdən gələni eləyəcəyik. Yəqin ki, faktlar təsdiq olunacaq. Və mən bilmirəm bu müəssisəni haradasa hakimiyyət sıralarından kimlərsə himayə edirlərsə, mən o adamlara demək istəyirəm ki, qardaş, hər şey insafla. Əgər bir səhmdar cəmiyyətin dövriyyəsindən 10 dəfələrlə az məbləğdə dövlətə vergi ödəyirsinizsə,
Bu yaxşı hal deyil. Mən çalışacağım ki, bütün faktların hamısını məhkəmədə sübuta yetirim.